Dəyişib dövrü zaman, hamı gümandan danışır. Molla rüşvətxanadan, kafir imandan danışır. Bir zaman eşşəyimiz arpa bəyənməzdi bizim, indi eşşəyimiz ölüb, at da samandan danışır. Qalmayıb sevgi məhəbbət işığında bir ümid. Məcnun artistlik edir, Leyli yalandan danışır. Keçmişdə məşhur olan qəhrəman aslanlarımız meşəyə girmək üçün indi siçanla danışır. İstədim dillənib öz haqqımı isbat eləyim. Dedilər, pulsuz olan indi haçanla danışır.